Andromed Klinikası yüksək ixtisaslı həkimlərin və müasir standartlara cavab verən laboratoriyaların tək ünvanıdır. İlk gündən pasientlərin rəğbətini qazanmış və güvən yerinə çevrilmiş ünvan Andromed Klinikası. Andromed Klinikasının peşəkar həkimləri daima sağlamlığınızın keşiyindədir. Andromed Klinikası Mərdəkan qəsəbəsi və Bakıxanovda mərkəzləri var. Bu klinikaya ay ərzində ən azı 20-yə yaxın xarici ölkələrdən xəstələr müraciət edir. Klinikanın baş həkimi 28 illik iş təcrübəsi olan, xarici konferanslarda iştirak edən ali dərəcəli həkim, androloq, dermatovenerolog Cəfər Quliyev Mirzəli Andromed Tibb Mərkəzinin təsisçisidir. Ünvan Mərdəkan qəsəbəsi Yisenin küçəsi, telefon nömrəsi 050 747 57 57 055 680 24 92. Növbəti bir qonağım dəvət olunacaq bura. Andromed Tibb Mərkəzinin baş həkimi androloq Mirzəli Cəfər Quliyev. Necəsiz doktor? Çox sağ olun, siz necəsiz? Təşəkkür edirəm. Ötən verilişdə siz oldunuz, yəni ötən verilişlərimizin birində siz oldunuz və mən sizə deyim ki, bilmirəm sizə necə, amma bizə çoxlu sayda zənglər olundu və SMS-lər olundu. Sizinlə, yəni sizinlə əlaqədar, bir çox xəstəliklərlə əlaqədar. Ona görə də, belə deyək də, bir çoxuna indi siz özünüz istəyərdim ki, açıqlama verəsiniz. Bəli. Bugünkü bizim söhbətimiz... Daha çox meyxana janrında ifa edənlər belə bu baxımlandır və sizə də daha çox yaxındır. Nəzərə alsaq ki, siz də belə deyək, meyxananı dinləməyi sevirsiniz. Bildiyim qədərilə. Bəli. Hə? Bəli, Mərdəkan. Allah sağ ol. Dinləməyi sevirsiniz. Və daha çox hansı meyxanaçını dinləyirsiniz? Valla, meyxananın yaxşısı pisi yoxdur. Aha. Əsas onu söyləyən yaxşı olsun. Yəni, pis yazılış yoxdur. Sadəcə olaraq onun mənası düzgün olmalıdır. Bəzən bizim sahəmizdə də elədir, həkimlərdə də var ki, məsələn, öz sahəsinə aid olmayan işlərlə məşğul olur, sonra da hər şeyi körləyir. Meyxana sənəti də elədir ki, meyxana sənətinə bağlı insan o sənətlə məşğul olmalıdır. Bəzən baxır, deyir ki, filan kəs getdi, məsələn, meyxana, dedik, o gedin mən də olum da. Axı, o istedad bu Allah-Tala vergisidir. Bu, oxumaqla meyxanaçı ola bilməzsən. Amma sizin sahənizdə istedadlı da, necə olur ki, siz hər hansı bir xəstəyə baxıb da, həmin dəqiqə siz ona bir, belə deyək, diagnoz qoyursunuz, o, sonra xəstə gedir, neçə yerdə, belə deyək də, həkimlərdən keçir, aparatlardan keçir və sizin sadəcə belə baxıb dediyiniz eyni nəticəni əldə edir. Və necə olur o? O istedad deyil. Sayqa xam, bunlar hamısı biri-birinə əlaqəli. O, bilirsiniz, bizim sahəmiz elədir ki, bizdə elmə daha səmtlidir. Və burada bədaitən ola bilməz. Amma meyxana elə bir sənətdir ki, məsələn, ola bilər atası meyxanaçı olsun, oğlu ola bilməsin. Bəli. Çünki onun istedadı olmalıdır. Onun üçün istedadı, özü bilirsiniz, mən həm də musiqiçi olmuşam. Bəli. Yəni, ona görə ilk öncə hansı bir xəstəliklərdən yox, bax, buradan başlayıram söhbətə. Yəni, mən məsələn, durub məşhur qarmon çalan ola bilmərəm. Məlum şeydir ki. Çünki bu mənim sənətim deyil. Sadəcə olaraq mən özüm üçün onu öyrənmişəm. Həvəskar. Xoşluq deyəndə biraz pis çıxır. Həvəskar yanaşmışam. Həvəskar yanaşmışam. Mən məsələn, durub profesional Zakir müəllim kimi, avtomobil müəllim kimi, mən sənətkar ola bilmərəm, Hüseyin Bakılı kimi ola bilmərəm. Baxmayaraq, mənim müəllimim olub Hüseyin Bakılı. Sadəcə olaraq, mən özüm üçün onu öyrənmişəm. Amma həkimlik sahəsi tamam başqadır. Həkimlik sahəsi elə bir şeydir ki, əgər o sahəni bilmirsənsə, bu işin dalıca getməyin mənası yoxdur. Bir də təcrübə. Bu işi bilmək üçün, özür istəyirəm, bu işi bilmək üçün görək özünün düzgün qoyulsun. 7-ci, 6-cı kursdan sonra dərs oxumayla həkim ola bilməzsən.
Görək onu əvvəldən, bir növrəsini, özünü düz qoyasan ki, gələcəkdə əziyyət çəkməyəsən. Həm də əziyyət verməyəsən də cəmaata. Təşəkkür edirəm. Doktor, bugün belə deyək də, nədən danışmaq istəyirsiniz? Sayqa xan, bugün ən aktual məsələlərdən biri özünüz bilirsiniz ki, sonsuzluqdur. Bəli. Düzdür, mən o sözü sevmirəm, mən həmişə verilişlərdə olanda bu sözü deyirəm. Sonsuzluq sözünü mən ümumiyyətlə qəbul eləmirəm. Sonsuzluğun özü də bir neçə növü var. Var ilkin sonsuzluq, var ikincili sonsuzluq. Məsələn, adam var ki, bir evladı olub, ikincisi olmur. Bax, o ikincisi olmur deyəndə artıq o ikincisi düşür həkimlərin boynuna günahı. Bəli. 80%. 20% xəstələrin öz boynuna. Niyə? Çünki bizlərdə belədir. Hətta bax, mən xəstələrim var. Ben de indi yerini deyəcəm ama. Mesela Gəncədən xəstə gəlib, 7 ildir, hamilə qalmırdı. Gəlib malcı eləmiş, hamilə qalıb. İndi deyirik ona gəl mayneye, deyir imkanı yoxdur. Sonra 3 aydan sonra zəng vurur ki, həkim, məndə belə bir problem yaranıb. Deyirəm, indi mənim imkanım yoxdur sənə cavab verməyə. Zəhmət çək gəl. Bilirsiniz, burada söhbət nədən gedir? Belə... Səhlənkarlıq. Səhlənkarlıq, bəli. Bəzi xəstələr özləri özlərinə qarşı laqeyd olurlar. Deyəndə ki, sonsuzluqdur. Nədənsə hər zaman qadınları günahlandırırlar. Bəli. Bəyəm təkcə qadınlardadır mı günah? Bəli, bilirsiniz, 5-6 il bundan qabağa qədər həmişə kişilər qalardı qırağda, qadınları aparıb mayinə eləyərdilər və qadını mayinə edən zaman orada bəzi səhvlər buraxılırdı. Birbaşa qaçırdılar ginekologun yanına. Ginekolog, özü bizdə belə bir adət vardır. Bir dəfə ultrasəs müayinəsindən keçirdir. Deyirsən, deyir, içində yoxdur, hər şey əladır. Çox gülünc bir məsələdir. Hı-hı. Əgər biz sonsuzluq araşdırırıqsa, hər bir qadın heç olmasa 4 dəfə ultrasəs müayinəsindən keçməlidir bir ay ərzində. Yəni, onun günləri var 3-cü, 9-cu, 14-cü, 17-ci günlərdəki. Həmin o ərəfədə aydınlaşdırmalıdır. Follikul var, yoxdur, var, yetişir, yetişmir, var, kiçiydi, böyüdü, yetişəndən sonra partlayır, partlamır, partlayır sarı cismə. Görürsünüz, burada nə qədər saydıqca gedəcək. Yəni, burada o qədər incə bir elmdir ki, düzdür, mən ginekolog deyiləm, özü bilirsiniz, həm sahəm başqa da sadəcə olaraq, mənim işim bu işlə əlaqəli olaraq, məcburam ki, bunların hamısını, necə deyərlər, sırayla düzüm yan-yana. Kişilərdə belədir, məlum şeydir ki, qadın 3-4 il, 5 il o həkimə, bu həkimə, çünki özünüz bilirsiniz, oğlan anaları biraz qısqanc olurlar. Oğlan anaları həmişə deyir ki, mənim oğlumda heç oğlum nə yoxdur. Oğlum sağlamdır. Gəlini daşıyır, o həkimə, bu həkimə və s. Artıq görürlər, heç bir şey yoxdur. Axırda hansısa bir ginekoloqun ağlına gəlir ki, deyir bir gedin yoldaşı da yoxlansın. Yoldaşı yoxlananda, bəli, bunda çıxır ki, faiz problemi ola bilər orada, orada lesitin dənəciklərinin problemi ola bilər. Yəni, pH problemi. Yəni, orada o qədər artıq problem var ki, o sayla, saymaqla qutara bilməyəcək. Çünki hər bir insanın özünə məxsus öz problemləri olur. Və orada elə bir problemlər yaranır ki, məsələn, xəstəyə deyirsən ki, ultrasəs müayinəsindən keçkinən, hormonları verginən, bəzi pasientlər elə bilir ki, bunu nəyinsə xətrinə verilirsən, amma əslində elə deyil. Məsələn, mənə çox gəlir. Handa bir tanınmış, əlbəttə ki, tanınmış desək, bir də dırnaq arası deyim bu sözü, bəzi həkimlərin yanına xəstələr gedir, bir toxum analizi ilə götürüb ona 500, 400, 600, 1000 manatlıq reseplər yazır. Çox gülünc bir şeydir. Mən bir dəfə xəstə gəldi, baxdım onun reseptinə, dedim, buna nə qədər pul vermişsən? Dedim, 1200. Dedim, valla bizim aptekin elə astatkası 1200-dür. Yəni, fikrim çatır. Yəni, dərmanın da öz qiyməti var, dərmanın işlətməyin də öz qaydası var. Bir xəstəyə bir dərmandan 5 cürə yazırlar. Hansı ki, çünki bunun hormonları yoxlanmıyor, baxı. Hansı ki, həmin o problemlər gələcəkdə həmin o gəncin, yəni ailə qurmuş gəncin gələcəkdə sonsuzluğuna gətirib çıxarır. Niyə? Ona görə ki, elə preparatlar var ki, onları həddən artıq çox da qəbul eləmək olmaz. Və bəzisində 5, 10, 7, 12% olan insanların özündə bu gətirib məhvə çıxardır, sıfıra gəlir çıxardır. Yəni, bu hallar olmasın deyə, mən həmişə tamaşaçılarımıza öz sözümü deyirəm ki, profesional həkim Azərbaycanda çoxdur, həqiqətən çoxdur. Yəni, siz yəqin xəbəriniz var ki, mən məsələn, xaricdən ayda heç olmasa 15-20 xəstəm qəbul olur. Yəni, mənim yanıma gələnlər görüblər ki, bizdə nə qədər xarici xəstələr olur. Bilirsiniz, hər kəsənin öz sənəti var. Mən bayaq sənətkarlarımız üçün dedim, meyxanaçı xanəndə olmamalıdır. Xanəndənin öz yeri var, meyxanaçının öz yeri var.
Yəni, kimləri deyək, məşhur xanəndələrimiz olub ki, onlar meyxana bilməzdilər. Onlar muğam ustaları olublar. Onlar gözəl oxuyublar, gözəl ifa ediblər. Qəzəllərimizi gözəl, muğam çərçivəsində. Qəzəllərimizi, bəli, çox gözəl söylüyor. Əli Ağa Vahidin qəzəllərini elə gözəl ifa ediblər ki, onu heç kim bilməzdi ki, Əli Ağa Vahid bunu bədaitən yazıb və yaxud oturub yazıb. Bəli, düzdür. Həkimlik də belə bir sənətdir. Amma əgər bu can həkimidirsə, bu can həkimidir, bandroloq deyil. Bunun öz sənəti var. O, biziz... Yəni, vicdanına kim ola da, belə deyil. Vicdandan söhbət gedmir, bilirsiniz, can həkimidir yarımçıq. Neuropatologdur yarımçıq. Endokrinologdur yarımçıq. Ona görə xəstəni də yarımçıq qoyurlar da. Bəli, oturur, fikirləşir, deyir, neynim, neynim, yar neynim, siz demişkən. Başlayır fikirləşməyə ki, həyat qalır yarımçıq. Bir balaca, hansı sahədə geniş, necə deyərlər, üzr istəyirəm sözümə görə qazanc yeri var. Qaçır andrologiya. Andrologiyada onlar andrologiyadan xəbərləri yoxdur. Sadəcə olaraq, bir-iki firma var, gedir yanına, deyir ki, bu dərman filan şey üçündür. Haradasa bu gülüncdür, mən sizə açıq deyirəm. Amma digər tərəfdən ağlamalıdır. Pis həkim yoxdur, yerini tutmayan həkim var. Yəni, o can həkimidir, gedib başını soxur andrologiya. Və yaxud urologdur, gedir terapiya ilə məşğul olur. Məsələn dedim. Və yaxud bizim profesorumuzun gözəl bir sözü var idi. Deyirdi, heç kim 3 ay, 5 ay kurs keçməklə nə ginekolog ola bilər, nə cərrah ola bilər. Bu çox gözəl bir sözdür. Yəni ki, bunu olmaq üçün birinci kursdan başlayandan sən bilməlisən ki, sənin gələcəyin nə olmalıdır. Mən, məsələn, mən də hətta orta məktəbdə oxuyanda mənə deyirdilər, nə olacaq, sən deyirdim, həkim olacaq filan sahədə. Mən həqiqəti deyirəm sizə. Allah can sağ olun. Çünki bizim ailəmiz hamısı həkim ailəsi olub, gizlədmirəm. Gözümüzü açmışıq, yəni böyük qardaşım həkim olub, böyük bacım həkim olub, kiçik bacım həkim olub, hamısı həkimlər olub. Və özünüzdəki nə az, nə çox, haradasa bir 28 ildən çoxdur ki, bu sahədəsiz və yetərincə də təcrübəyə, mənə elə gəlir ki, həkimlər eyni zamanda yetərincə təcrübəyə malik olmalıdırlar. Mən elə yeri gəlmişkən Andromed Klinikasının ünvanını demək istəyirəm, amma ondan öncə qeyd edəyim ki, Andromed Klinikası eyni zamanda çox yüksək ixtisaslaşmış həkimlərlə yanaşı son, belə deyə, standartlara cavab verən laboratoriyası ilə də məşhurdur. Onu bilirəm və ona görə də qeyd edəyim. Və ünvanı demək istəyirəm ki, Mərdəkan qəsəbəsi Yesenin küçəsində yerləşir və elə sizə müraciət eləməli olsalar, telefon nömrəsini icazənizlə demək istəyirəm. 050-747-5757 055-680-2492 Elə isə zəhmət olmasa səndən bir mahnı. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə də isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxunmaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex. Ağrısız hərəkət. Apteklərdən soruşun. Oğlanlar və qızlar, xəbəriniz var? Düyməcik Uşaq Jurnalı görüşünüzə gəlir. Burada siz əlifbanı, saymağı, ingilis və rus dillərini öyrənəcəksiniz. 60 səhifəlik jurnalın hər sayında ibrətli nağıl, şən tapşırıqlar, ölkələrə səyahət, planetlərlə tanışlıq, heyvanlar və bitkilər barədə məlumatlar, analara məsləhət, texnoloji yeniliklər də var. Düyməcik oxuyun. Jurnalın içində 16 səhifə rəngləmə, çoxlu hədiyə kuponları da var. Əsr İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Bompani mağazasına üzvdün. Rəngarəng və retro stilli soyuducular, super dizayna malik qaz plitələri, əsr İtalyan sobaları, sürətli yumaya malik paltar yuyan maşınlar, paslanmayan polad kranlar, əsr İtalyan moykaları. Bütün bunlar yalnız Bompani-də. Hər gün eyni xəbər saytlarına daxil olmaqdan bezmisiniz? Yazılan yanlış xəbərlər sizi məyus edir? O zaman sizi ən son xəbərlərin tək ünvanı olan Az Media Az saytına dəvət edirik.
siyasətdən şov biznesə, müharibədən cinayətə, sağlamlıqdan texnologiyaya, idmandan valyutaya. Məlumatlanmaq istədiyiniz hər bir mövzuda sizə kömək edə biləcək tək sayt. Biz uşaqlardan, körpələrdən danışmışkən, mən Düyməci jurnalını təqdim eləmək istəyirəm. Nağıllardır, əlifbalardır, rəqəmlərdir, səyahətdir, göstərmək istəyərdim, rənglənmələrdir. Baxın, rənglənmələrdir.
Sonra komikslər burada var bu jurnalda, rus dili və ingilis dilində öyrənmə imkanları var. Yəni sadəcə olaraq bunu 4 azeynə valideynlər alır və bundan ilk olaraq 2 yaşından 12 yaşına qədər uşaqlara belə deyək də öyrədə bilirlər. Nömrələrə zəng eləyirlər və evlərə, ofislərə hara istəsəniz ünvanı deyirsiniz, orada pulsuz çatdırırlar. Və belə bir şey deyə, kimin övladı var? Neçə? 8 yaşı var. 8 yaşı var. Bu, onu da sizə. Artex isidici, ağrı kəsici plastirlardan da danışmaq istəyirəm. Oynaqlarda olan ağrılardır, ondan sonra gipsdən sonra sümüklərin bərpası filan hamısında bu Artex isidici, ağrı kəsici plastirlar dəstək olur, kömək olur və bir neçə suallar da var nəyə görə plastirlar. Ona görə ki, sadəcə olaraq bu plastir vasitəsi ilə ağrı olan yeri saxlamaq məqsədidir. Başqa heç bir məqsədi yoxdur, amma öz içərisində olan 5 qatdan ibarət olan hissələri isə ağrını kəsmək üçün 12 saat ərzində o öz işini görür. Bütün apteklərə müraciət edə bilərsiniz. Apteklərin hamısında var. Əgər hər hansı bir aptekdə yoxdursa, sifariş qəbul edilir. Gün ərzində də gətirib çatdırırlar. Doktor, yenidən qayıtmaq istəyirəm. Artıq yazdı, başlayır artıq yaz öz belə deyək də öz üzünü göstərməyə və baharın gəlişi ilə eyni zamanda baharın gəlişi ilə sizdə də biraz yəni pasientlərinizin bəzilə bir çoxların artması göstərilir. Nəyə görə? Çünki bir çox xəstəliklər baş qaldırır. Yəni yazda ümumiyyətlə hansı gizli xəstəliklərin çoxusu üzə çıxır. Bəli. Burada əsas məlum şeydir ki, dəri xəstəlikləri artıq baş qaldırır. Çünki özünüz bilirsiniz ki, mart, aprel, bir də sentyabr, oktyabr aylarında əsasən dəri xəstəlikləri oyanmağa başlayır. Bundan əlavə, məsələn, durub yayda reumatizm müalicə eləməyin mənası yoxdur. Reumatizm müalicə olunur payız aylarında, qış aylarında. Çünki yatmış, necə deyərlər, xəstəliyi müalicə etməyin mənası yoxdur. Yəni, o heç bir necə deyər, effektiv ola bilər. Onsuz o yatıb da, onsuz da. O yatmış vəziyyətdə, bəli. Və burada mən dəri xəstəliklərindən rəngbərəng dəmrovu demək istəyərəm. Çünki çox adam deyir ki, doktor, getdim dənizə, ləkə düşdü mənə. Bu, əlbəttə ki, boş söhbətdir. Dənizdən heç vaxt ləkə düşmür. Sadəcə olaraq insan yoluxur həmin o xəstəliyə. Müəyyən, demək, gün şüaları dəydikdə həmin o xəstəliyə olan yerlər sadəcə olaraq ləkə götürmür və salam. Ona görə də xəstə elə bilir ki, dənizə getdi və dənizdə xəstələndi, gəldi. Bundan əlavə, allergik reaksiyalar, yəni allergiya xəstəlikləri bugünkü gün mart, aprel ayında ən çox oyanan dövrlərdir. Çünki əsas allergik xəstəliklər mart, aprel ayında həmin o tozların nəticəsi olur ki, özü bilir ki, çox allergiyaların demək olar ki, 60-70% tozlarla əlaqəlidir. Bu da həmin problemləri yarada bilir. Bundan əlavə məlum şeydir ki, kişi xəstəlikləri. Kişi xəstəliklərinin əksəri üzü yaza tərəf daha çox artır və kişilərdə məlum şeydir ki, yaxud çox hamının yaralı nöqtəsi olan prostatitlərdir, prostatın adenomasıdır və s. Bu kimi xəstəliklər artıq mart-aprel ayında daha oyanıqlıq baş verir. Bayaq söylədiyim kimi, niyə? Qışda biz özümüzü qoruyuruq, amma üst paltarlar çıxandan sonra artıq biz özümüzü soyuqdan qorumağa heç ağlımıza götürmürük. Nəyə görə? Gün çıxıb, fikirləşirik ki, artıq hava istidir. Amma əslində elə deyil. Elə bir çox böyrək xəstəlikləridir. Yəni, androloji problemlərin əksərinin əmələ gəlmə, necə deyərlər, vaxtı yaz, bir də payız aylarındadır. Ona görə yayda, məsələn, görürsən ki, hamı gəzir, dolanır, istidir. İsti havada heç kim heç nə hiss eləmir. Çünki niyə? Məsələn, əgər bir kişidə prostatın adenoması varsa, əgər o sidiyə gedmə problemi varsa da belə, o tərriyir, tərlə biraz maye ifraz olunur, xaric olunur və s. O çox o ağırlıqları hiss eləmir və avqustun axırı, sentyabrın əvvəllərində artıq bunu hiss eləyir. Və qış mövsümünda da belədir ki, yenə deyirəm, qışda biz özümüzü soyuqdan və s. qoruyuruq, sadəcə olaraq yaz aylarında artıq
artıq necə deyirlər, necə ki güllər, çiçəklər inkişaf etdiyi kimi, gül çiçək açdığı kimi eləncənin də xəstəliklərin oyanıqlıq vaxtıdır. Və həmin o dövrdə əsas allergi xəstəliklərdir, əsas dəri xəstəliklərdir və məlum şeydir ki, mən öz sahəm üzrə deyirəm, androloji xəstəliklər daha ehtiyatlı olmalıdırlar. Bəli. Özlərini qorumalıdırlar. Bəli. Yəni, kişilər özlərinizi qoruyun. Çünki mən elə Andromed Klinikasının bir daha ünvanı demək istəyirəm. Çünki burada yüksək ixtisaslı həkimlərlə yanaşı, müasir standartlara cavab verən laboratoriyalar da var. Siz bu laboratoriyalarda istədiyiniz analizlər verə bilərsiniz və doğru düzgün cavabı da oradan elə əldə edə bilərsiniz. Və 20-dən çox ölkədən hər ay bura xaricdən xəstələr gəlir, bura xəstələr müraciət eləyirlər və yerdə qalan şeylərdir, maşallah, siz özünüz dediniz, doktor və ünvan isə Mərdəkan qəsəbəsi Yesenin küçəsidir. Telefon nömrəsi, yəni Mirzə doktoruna əlaqə saxlamaq istəsəz, 050-747-5757, 055-680-2492 və bir də nəzərinizə çatdırım ki, nəinki burada androloq, yəni bu sizinlə, sahə ilə əlaqədar, eyni zamanda digər sahələrdə olan da xəstəliklərlə də əlaqədar həkimlər, ixtisaslaşmış həkimlər var və sizə kömək ola bilərlər. Doktor, son olaraq mən sizə bir daha müraciət eləmək istəyirəm ki, baxın, artıq mart aydı və bu ayda məhz xəstələr ən çox ilk olaraq, ilk üçlük mü deyək, nə mi deyək, nədən qorunsunlar, nəyi nəzərdə saxlasınlar? Çünki bildiyiniz kimi, bizim proqramımız həkim proqramı deyil ki, biz onun dərinliyinə girək. Sadəcə olaraq bizim proqramda biz öz tamaşaçılarımıza demək istəyirik ki, sağlam həyat sürək. Sağlam həyat sürəndə də hər həftənin şənbə bazar günü sayqa ilə proqramına baxa biləcəklər. O yüzdən də mən öz tamaşaçılarımın qayğısına qalıram. Mən bunu etiraf eləyirəm. Ona görə siz nə tövsiyə eləyərdiniz? Mən tövsiyə eləyərdim ki, özlərini hər bir xəstəlikdən qorusunlar. Xəstəliyi qorumaq üçün heç olmasa ildə bir dəfə gedib normal profilaktik cəhətdən özlərini yoxlasınlar. Əgər insan ildə bir dəfə gedib özünü vaxtı-vaxtında yoxlatdırsa, mən açıq deyirəm sizə, bu qədər xəstəlik olmaz. Artıq ölənə yaxın gəlir həkimə ki, deyir, həkim səni deyib gəlmişəm. Sağal. Sağ deyirlər. Daha hara sağalsın. Artıq işdən keçib. Yəni, bugünkü gün mənə çox müraciətlər olur. Hansı ki, adi bir sahə deyim, prostatın adenoması bugün hətta məndə bir xəstə olub, 44 millimetr ancaq adenomasıdır. Yəni, bu hindi gəlib də, 62 yaşı var. Əgər bu 10 il bundan qabaq gəlsədir, gəlib o vəziyyətə çıxmaz da axı. Hər halda. Və artıq onkomarkerlər yoxlananda məlum oldu ki, bu insanda yaxşı olmayan bir xəstəlikdir. Amma o vaxtında müayinə olunsaydı və bir başqa bir həkim xəstəmə müraciət elədi dünənləri, o yazıqda da görür. O vaxtı-vaxtında gedib sadəcə olaraq, bayaq söylədiyim kimi, can həkiminin yanına gedib androloqiyanı yoxlayıb. Ona görə də hindi gətirib, elə bir vəziyyətə çıxardıb ki, artıq bir insanda fəsadlaşma verib. Biz ona görə hər bir kəsin öz sahəsi olduğu kimi, xəstələr də görək, hansı bir xəstəliyə yoluxubsa, o sahə üzrə həkimə gedib tapmalıdır. Daha xaloğlu, biboğlu, əmoğlu və onların yanına getməli deyil, məlum şeydir. Ona görə hamıya mənim bir sözüm var ki, İstəmirsənsə xəstələnmək, ildə bir dəfə heç olmasa get, həkimlərdə müayinədən keç və salam. Ya da hər zaman mən dediyim kimi, 100 il yaşamaq sizin öz əlinizdədir. Bəli. Bax belə. Hər birinizə təşəkkür eləmək istəyirəm. Çox maraqlı söhbətlər oldu. Hər biriniz öz fikirlərinizi bildirdiniz.